Çox uzaq bir tarixi yox, cəmi bir il öncəni xatırlayaq. İlham Əliyev nəinki sərhəd bölgəsində Harop'un başını sığallayırdı. Ümumiyyətlə, iki ölkənin arasında münasibətlər o həddə qədər gərginləşmişdi ki, məsələn, İran Araz çayını keçməyin təlimini keçirdirdi. Demək, bizim sərhədimizə yaxın ərazidə böyük ordu toplamışdı. Azərbaycan əks təlimlər keçirdirdi. Azərbaycanın Tehrandakı səfirliyinə silahlı hücum edilmişdi. Azərbaycan hakimiyyəti də İranla az çox əlaqəsi olan bütün ictimai siyasi fəallar kütləvi şəkildə həbs eləyirdi. Açıq-aşkar az qalmışdı ki, müharibə ritorikasına keçsin tərəflər. O zamanlar Azərbaycan hakimiyyəti də mövsümi olaraq millətçiləşmişdi. Hətta 40 milyonluq xalqın lideri olmaq kimi bir missiya qoymaq istəyirdilər İlham Əliyevin boynuna ətrafında. Deməli, belə bir zamandan keçmişik, cəmi bir il bundan əvvəl olub bu. Bir ilin ərzində bu qədər sərt dönüş nəyə görə olsun ki? Normalda dövlətlərin prioritetləri və münasibətləri belə sərt dönüşə məruz qalmırlar. Bilirsiniz, Azərbaycanla İranın arasındakı münasibətlər, bunu bəri başdan deyim, nə müharibə həddinə qədər gərginləşməli deyil. Biz qonşuyuq, qonşu olaraq qalacağıq. Ona görə də biz aramızdakı bütün maraq ziddiyyətlərinə baxmayaraq müharibədən yayınmalıyıq. Müharibə həddinə qədər ritorikamız bizim sərtləşməməlidir. Bu indi də keçərlidir, gələcəkdə də keçərlidir. Bizim bu məsələdə mövqeyimiz bundan ibarətdir. Amma həm də İran dünyadan təcrid olan, beynəlxalq birliklə ciddi münaqişə içində olan bir dövlətdir. Rusiyanın yaxın müttəfiqidir və onunla hərbi az qala ittifaqdakı kimi görünmək də başqa bir yanlışdır. Yəni, deməli, hər iki hərəkəti mən yanlış sayıram. Nə İranla münasibətlərin o həddə qədər gərginləşməsi Azərbaycanın maraqlarına uyğun deyil ki, azərbaycanlılara özgüvən verməkdən ötürü məcbur olur. Türkiyə gəlib burada təlimlərə qoşulur. Türkiyə F-16-ları Azərbaycan-İran sərhəddinin üstündən uçur və bundan sonra nəhayət İran özünə gəlir, sakitləşir. Nə o həddə qədər gərginlik lazım deyil bizə, nə də indiki kimi Azərbaycanla İranın birgə hərbi təlimlərinə ehtiyac yoxdur. O nə deməkdir ki, Azərbaycanla İran birgə təlim keçirəcək, həm də nəyin təlimini? Strateji obyektlərin qorunması, kim kimlə qorunacaq ki? Azərbaycan öz strateji obyektlərini əsasən İranla, İran da öz strateji obyektlərini Azərbaycanla müttəfiq olan güclərdən qorumağa çalışır. Ona görə də hər iki cinah mövqeyi, hər iki, deməli, radikal mövqe yanlışdır. Ona görə də hesab edirəm ki, deməli, nə o qədər soyuq olmaq, nə bu qədər isti olmaq lazım deyil bu münasibətlərdə. Normal birgə yaşayış, qonşuluq münasibətləri, ticarət və s. Bizim sistemlərimiz fərqlidir, idarə etmə sistemlərimiz fərqlidir, maraqlarımız toqquşur və ona görə də biz nə, deməli, müttəfiq ola bilmirik, eyni zamanda düşmən də olmalı deyilik. Bəs nəyə görə Azərbaycan hakimiyyəti bu qədər sürətlə öz prioritetlərini dəyişir? Mən hesab edirəm ki, ilk növbədə ona görə ki, Azərbaycanın köklü dövlət maraqları hakimiyyətdə elə formalaşmayıb. Yəni, hakimiyyət Azərbaycanın köklü dövlət maraqlarından, milli maraqlarından yox, şəxsi hakimiyyət maraqlarından çıxış edir. Ona görə də, deməli, məsələn, bir il bundan qabaqkından fərqli olaraq, xüsusilə ötən ilin sentyabrından sonra Azərbaycan-Rusiya münasibətləri çox sıxlaşıb. Azərbaycanla Rusiya arasında müttəfiqlik haqqında bəyannamə imzalanıb 2022-ci ilin fevralın 22-sində Ukrayna ilə savaşdan 2 gün öncə. Amma gerçək müttəfiqlik, həqiqətən də sadəcə kağız üzərində yox, gerçək müttəfiqlik bir mənalı şəkildə ötən ilin sentyabrında bizim Qarabağdakı antiterror əməliyyatından sonra tam formalaşıb. İndi demək olar ki, 6 aydan artıqdır, 1 ilə yaxındır ki, Azərbaycan Rusiya ilə həddindən artıq çox yaxın olub. Artıq təhlükəsizlik qüvvələrinin də koordinasiyası gedir, nazir işlərinin də koordinasiyası gedir, Rusiyanın ticarətinə də kömək edir Azərbaycan, hətta bəzi məhsullardan, sanksiyadan yayınmasına da kömək edir Azərbaycan və demək olar ki, Rusiyanın leksikonu ilə danışır dünya birliyi ilə. Rusiya kiminlə konfliktdədirsə, Azərbaycan da onunla konfliktdə olur. Kiminlə müttəfiqsə, Azərbaycan da onunla müttəfiq olur və ona görə də hesab edirəm ki, İrana münasibətin belə radikal şəkildə dəyişməsi də Rusiyanın seçimidir. Rusiyanın bizdən, Azərbaycan hakimiyyətindən istəyidir. Rusiyanın istəyi nədən ibarətdir? Rusiya
sanksiyaların həlqəsində möhkəm sıxılır. Rusiyanın iqtisadiyyatına çox ağır zərbələr dəyir. İndi bilirəm ki, orada yaşayan bizim soydaşlarımız da var. Onlar da baxırlar, onlar gündəlik həyatlarında bəlkə də az hiss edirlər bu sanksiyaların nəticələrini. Azərbaycanlılar, burada yaşayan Azərbaycanlılar da düşünür ki, yaxşı bu sanksiyalar bu qədər təsirlidirsə, hələ də yüz minlərlə Azərbaycanlı nəyə görə gedir Rusiyaya çörək qazanmağa, nəyə görə oradakı milyonlarla Azərbaycanlı qayıtmır. Bəli, hələ də Azərbaycandan yaxşıdır orada vəziyyət. Amma özünə görə orada vəziyyət pisləşir. Mən keçən proqramda izah eləmişdim. Təkcə son bir neçə ayda qoyulmuş vergi yüklərinin hesabına Rusiya əhalisinin illik vergi yükü 100 milyard dollar həcmində artırılıb. Təkcə Qazpromun ötən il qazancı 27%, üçdə birə qədər aşağı düşüb. Baxın, Qazprom dövləti dövlət idi, yəni idi də, dövlətin içində dövlətdir. Əslində Rusiyanın ən məhəng, ən varlı təşkilatı. Bir ilin içində 27% qazancını itirib zərərlə işləyir, borcun içindədir. Təsəvvür edirsiniz, eləcə də Rusiyanın başqa iqtisadi potensialı çox ciddi şəkildə çöküb. Elə bu günləri artıq yeni bir sanksiya məruz qoyublar. Moskva birjası dollar və avro satmaqdan məhrum edildi. Bu o deməkdir ki, artıq Rusiyada birjada sərbəst şəkildə dollar və avro satılmayacaq. Yəni, onun qara bazarı formalaşacaq, banklar istədikləri kursla onu dəyişəcəklər və bu da Rusiya üçün əlavə çətinlik yaradacaq. Onun ixracatına da, idxalatına da çətinlik yaradacaq, ticarətinə də çətinlik yaradacaq. Yəni, Rusiyanın ətrafında bütün bu həlqələr daralır, iqtisadi baxımdan daralır. Onun günü-gündən ticarət imkanları azalır. Baxın, bu sonuncu sanksiya qərarında daha iki maraqlı məqam vardı. Rusiyanı aqressivləşdirən və məsələn İran kimi, Azərbaycan kimi ölkələrlə əməkdaşlığa daha da prioritet eləyən iki qərar var. Biri bundan ibarətdir ki, deməli Rusiyanın ətrafında nə qədər ölkələrin bankları, şirkətləri vardı ki, dolayısı yoluna Rusiyaya kömək edirdilər, xarici ticarəti həyata keçirməkdə, müasir istehsal vasitələrini Rusiyaya gətirib satmaqda və müxtəlif üsullarla Rusiyanın sanksiyadan yayınmağına kömək edən şirkətlər fərqi yoxdur. Qazaxıstan şirkətidir, Qırğızıstan şirkətidir, Türkiyə şirkətidir, Çin şirkətidir, Hindistan bankıdır. Hamısına qarşı yeni sanksiyalar qoyuldu. Baxın, deməli, bu çox təsirli olacaq. İkincisi, Rusiyanın ki, neftinə demək, qiymət bariyeri qoyulub. Rusiyanın nefti 60 dollardan barili artıq satmaq olmaz və bundan sonra Rusiya özünün tanker donanması vasitəsilə qanunsuz olaraq, yəni beynəlxalq zidd olaraq öz tanker donanması vasitəsilə öz neftini çıxarır dünya bazarına, həmin o donanmaya da sanksiya qoyuldu. Yəni Rusiyanın ətrafında sanksiya həlqələri sıxışdırılır. Rusiyanın iqtisadi resursları tükənir və bunun Azərbaycan-İran münasibətlərinə nə dəxli var, kim təsə oruşa bilər? Dəxli çox böyükdür. Rusiyanın çox ciddi ehtiyacı yaranıb ki, Azərbaycanın üzərindən keçməklə şimal-cənub marşrutu, dəhlizi işləsin və Rusiya, belə deyək də, Sankt-Peterburqdan başlayaraq bütün Rusiya ərazisindən keçməklə Azərbaycanın, İranın üzərindən Hind okeanına qədər bir marşrut özü üçün müəyyənləşdirmək istəyir ki, çox asanlıqla və Avropa ölkələrindən yan keçərək yüklər, mallar Rusiyadan Hind okeanının o böyük bazarına qədər gedib çıxsın. Bax, bu məqsədlə Azərbaycanla İranın bir yerdə olmağı Rusiyanın işinə yarayır. Azərbaycanla İranın arasında əməkdaşlığın dərinləşməsi Rusiyanın tələbidir. Və nəhayət burada bir məsələ də var, bunu da açıq deyək. Deməli, uzun zaman Azərbaycanla İran arasında münasibətlərin daha da sıxlaşmasına mani olan faktor Azərbaycan-İsrail özəl münasibətləridir. Azərbaycan İsraildən hər zaman müasir silahlar alıb. Ona görə də İsraillə bizim münasibətlərimiz olub və Azərbaycan heç vaxt istəmir ki, bu münasibətlər zərər görsün İranla münasibətlərə görə. İndi bu son bir ilin nəticəsində, xüsusilə bu oktyabrın 7-sində Həmasın hücumu ilə başlanmış əməliyyatdan sonra İsraillə, İsrailin bir mənalı şəkildə Qərb platformasında olacağı məlum olur. Yəni, İsrailin indiki hökuməti qalsa da, o məcbur olub Biden hökuməti ilə Birləşmiş Qərblə hesablaşacaq, yaxud da dəyişdiriləcək və yeni gələn hökumət də Birləşmiş Qərblə bir yerdə olacaq. Rusiya isə uzun müddət Netanyahu hökuməti ilə yaxşı əlaqələrdə idi. Necə ki, İlham Əliyev yaxşı əlaqələrdə olub. Amma indi Rusiya da seçim edir artıq. İranın xeyrinə seçim edir.
Həmasın xeyrinə seçim eləyir və artıq İsraillə Rusiya qopur. Və Rusiya qopduğuna görə Azərbaycan hökumətini də məcbur eləyir ki, məhz Rusiyanın istədiyi kimi seçimlər eləsin. Bəs ona görə də belə məntiqsiz, belə radikal hərəkətlər eləyir Azərbaycan hakimiyyəti ki, bir ilin ərzində xarici siyasət hər hansı bir ölkəyə münasibətdə dəyişər 30%, 50%, 80%, daha 180 dərəcə dəyişə bilməz. Bilirsiniz, 180 dərəcə dəyişib Azərbaycanın İrana münasibəti. Ona görə də bu xarici diktə ilə bağlıdır. Azərbaycanın Rusiyanın siyasi orbitinə getməsinin nəticəsidir və Rusiyanın istəyinin nəticəsidir.